Kəsmikdən o qədər ləzzətli bir şirniyyat hazırladım ki, gəlin necə hazırladığıma birlikdə baxaq. Kəsmik seçimim Doktormik markasıdır. Təbii süddən istehsal olunur və qatqısızdır. Qabın içərisinə kəsmik, yumurta, şəkər pudrası və vanil əlavə edib yaxşıca qarışdırıram. Konsistensiyası tam da bu cür olmalıdır. Hazır lavaşdan istifadə edirəm. Hazırladığım qarışımı lavaşın üzərinə çəkirəm və dondurulmuş meyvədən istifadə edirəm. Meyvəsini də əlavə etdikdən sonra videoda gördüyünüz şəkildə bükmələri hazırlayıram. Bu ərzaqlardan təxminən 12 ədəd bükmə alınır. Hazır olan bükmələri soba listinə yerləşdirirəm. Üzərinə yumurta sarısı çəkirəm və çörək otu ilə bəzəyirəm. Əvvəlcədən isitdiyim sobada 180 dərəcədə altı üstü qızarana qədər bişirirəm. Şirniyyatımız artıq hazırdır. Soyuduqdan sonra servis edirəm. Sizlər də tez və asan hazırlanan şirniyyat axtarışındasınızsa, bu tam sizin üçündür. Videom qarşınıza çıxdısa, like etməyi və yorum yazmağı unutmayın.